Vaxtınız xeyir əziz kanal izləyicilərim. Mən Aytaç Həsənova. Bugün sizlərə 2-ci sinif riyaziyyat dərsliyində növbəti mövzunu izah edəcəm. Mövzunu izah etməzdən əvvəl bir elan diqqətinizə çatdırım ki, bizim onlayn hazırlıq qruplarımıza qoşulmaq üçün aşağıdakı nömrə ilə əlaqə saxlaya bilərsiniz. Onlayn hazırlıq qruplarımızın üstünlüyü ondan ibarətdir ki, hər bir mövzu xırda detallığına qədər izah olunur. Hazırlıqlarımız həm riyaziyyat, həm Azərbaycan dili fənni üzrə tədris olunur. Həftədə 4 dəfə olmaqla 90 dəqiqə ərzində keçilir. Bununla yanaşı oxuyub anlama mətnləri, möhkəmləndirmə tapşırıqlar və ev tapşırıqlarına da kömək olunur. Həmçinin mövzu sınaqları, həftəlik sınaqlar və aylıq sınaqlar təşkil olunur ki, bu sınaqların nəticələri də valideynlərdən bölüşülür. Və valideynlər artıq bilirlər ki, onların övladları Azərbaycan dilindən və riyaziyyatdan gün ərzində keçən mövzunu necə mənimsəyiblər. Siz də vaxt itirmədən yazıla bilərsiniz. İndi isə gəlin keçək mövzumuzun izahına. Bugün onluqların toplanmasını keçəcəyik. Onluqların toplanması ilə bağlı mən qısaca biraz izah verim. Video izahı çəkərkən mən çalışıram ki, hər dərsin qısa da olsa izahını verim. Ən azından məsələn dərsdə uşaq qulaq asıb başa düşməyibsə, bu video izahda qulaq asaraq təkrarən dinlədikcə bəlkə də daha yaxşı başa düşəcəyini düşünürəm. Onluqların toplanması. Biz burada alfalda toplama zamanı çalışmalıyıq ki, təhliyi təhliyin altından, onluğu onluğun altından yazaq ki, toplayarkən bir problem yaşanmasın. Məsələn, yazırıq 24, üstə gəl 10. Baxın, təklik, onluq. Təklik təkliyin altından yazdım, onluğu onluğun. Toplayarkən də təkliyi təkliklə toplayıram, onluğu onluqla. Və toplamağa başlayanda birinci təkliklər toplanır. 4-ün üstə 0 gəldikdə 4, 2-nin üstə 1 gəldikdə 3. Cavabımız 34 eləyəcək. Məsələn, yazıram ki, 70 üstə gəl 24. Yenə birinci təkliklər toplanır, daha sonra onluqlar. 0-ın üstə 4 gəldikdə 4, 7-nin üstə 2 gəldikdə isə 9 eləyir. Deməli, bunun cavabı da 94 etmiş olacaq. İndi isə keçirik misal 1-ə. Müstəqil iş. 10-un üstə 40 gəlməli. Baxın, 0-ın üstə 0 gəldik, eləyəcək 0. 1-in üstə 4 gəldik, 5. 0-ın üstə 0 gəldik, 0. 5-in üstə 1 gəldik, 6. Deməli, 0, 6-ın üstə 2, 8. 0, 3-ün üstə 3, 6. 0, 8-in üstə 1, 9. 0, 5-in üstə 4, 9. 0, 7-in üstə 2, 9. 0, 5-in üstə 3, 8 etmiş olacaq. Daha sonra 0-ın üstə 0 gələndə yenə 0 eləyir. 3-ün üstə 2 gələndə 5. 0, 9, 0, 4 və 0, 8 etmiş olacaq. Keçirik indi növbəti tapşırığa. 6-ın üstə 0 gəldikdə 6, 3-ün üstə 2 gəldikdə 5. 0-ın üstə 1 gələndə 0, 6-ın üstə 2 gələndə 8. 7-nin üstə 0 gələndə 7, 4-ün üstə 4, 8. Daha sonra 0-ın üstə 2 gəldikdə 2, 5-in üstə 3, 8. 8-in üstə 0 gələndə 8, 8-in üstə 1 gələndə 9. 4-ün üstə 0 gəldikdə 4, 5-in üstə 2 gəldikdə 7 etmiş olur. Deyir, ədəd oxunda irəli saymaqla cəmi tapın. Baxın, 20-nin üstə 20 gəlməliyik. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19, 20. Deməli, 20-nin üstə 20 gələndə eləyəcək nə? 40. İndi deyir ki, 30-un üstə 10 gəl. Bunu silək. 30 üstə 10 gəlməliyik. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Yenə bunun da cavabı eləyəcək 40. Daha sonra deyir ki, 25-in üstə 20 gəl.
Gəlin buradan aşağıdan yazaq. 20 üstə gəl 20 bərabərdir 40. Aha. 25, demək 21, 22, 23, 24. Baxın, biraz böyük. Bu ən böyükdür. Ən böyük bu ikisidir, düzdür. Bunların ortasında bir dənə də biraz böyük var, o da 25-dir. 25-dən 20 vahid getməliyik. Baxın, bu 10 vahiddir 20 ilə 30-un arası. O zaman nə edirik? Bir dəqiqə. Deməli, 25-dən 35-ə 10 olacaq. 35-dən 45-ə yenə 10 olacaq. Bunların arası 10-dur. Toplamda 20 eləyəndə gəlir 45, 70 olur. Bir saya da bilərsiniz. Sadəcə olaraq mən bir neçəsini göstərdim. Sonra 44. Baxın, məsələn. 44-ün üstü 10 gələcəm. Bu 44-dür. Yazırıq bura. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Eləyəcək 54. Baxın. 51, 52, 53, 54. 44 üstə gəl 10 eləyəcək 54. Daha sonra digərlərini də yenə o forma ilə eləyəcək. 57. Bu bizim 57'miz. 57'nin üstə 10 gələndə eləyəcək 67. 67'nin üstə 10 gələndə eləyəcək 77. 77'nin üstə 10 gələndə eləyəcək 87. Deməli, cavabımız 87 etmiş olur. Daha sonra 36'nın üstə 40 gəlirik. Zaten tutalım ki 36'dır, üstə 10 gələndə növbəti onluğun elə bil 6'nın onluqlardır da 6, 16, 26, 36, 46, 46 üstə 10 gələndə 56, 56'dan sonra 66 beləçə ilə davam eləyir. 36 üstə gəl 40. Baxırıq ki 36 hardadır? Aha, bu bizim 36'mız. 36'dan sonra üstə 10 gələndə eləyir 46. Üstə 10 gələndə eləyir 56. Üstə 10 gələndə eləyir 66. Üstə 10 gələndə eləyir 76. 23'ün üstə 50 gəlirik. Cavabı 73 etmiş olur. Keçirik növbəti tapşırığa. Deyir, toplananları onluq və təkliklərinə ayırmaqla cəmi tapın. Bir neçə misalı şifahi həll edin. Baxın, 39 üstə gəl 40. Əvvəlcə biz bunun nə etməliyik? Təkliklərini toplayacağıq. 9 üstə gəl 0. Eləyəcək 9. Qaldı onluqları. 39'u təklik və onluqlarına ayıranda necə olur? Göstərim sizə. 30 üstə gəl 9 bu formada. Əvvəlcə təkliyi toplayırıq, sonra da onluğa keçirik. İndi onluqlarını toplayırıq. 30 üstə gəl 40 eləyir 70. 70 ilə də 9'u toplayanda eləyəcək 79. Keçirik ikinci. 23 üstə gəl 50 bərabərdir. Baxın, əvvəlcə təklikləri toplayırıq. 23'ün təkliyi neçə təkliyi var? 3 təkliyi. 50'dən də 0 təkliyi var. Topladıq 3. 23'də 2 onluq var, yəni 20. 50'də də 5 onluq, yəni 50 var. Eləyəcək 70. Daha sonra 70 ilə də 3'ü toplayırıq. 70 də gəl 3 eləyəcək 73. Keçirik növbəti. Burada yazıb ki 67 üstə gəl 30. Baxın, bura yazıram. 67'nin 7 təkliyi, 30'un 0 təkliyi var, eləyəcək 7. 60'da 6 onluq, 30'da 3 onluq, eləyir 90.
90 da üstə 7 gələndə eləyir 97. Daha sonra 82 üstə gəl 10. Gəlin bunu şifahi həll eləyək. 2-nin onluqlarını sayanda 2, 12, 22, 32, 42, 52, 62, 72, 82, 82-dən sonraki onluğu soruşur da bizdən, elə bil ki, olacaq 92 şifahi tapırıq. Daha sonra 48-in üstə 20 gəlirik. Yəni 2 dənə onluq keçməliyik. 8-in onluqlarından 2 onluq keçəcəyik. 48-dən sonra 1 onluq gəlir, olur 58. 58-dən sonra ikinci onluğu sayanda olacaq 68. Daha sonra 56 üstə gəl 30. Baxın, 3 dənə onluq keçməliyik 6-nın onluqlarında. 56-nı beynimizdə tuturuq. 1 onluq keçdik, oldu 66. 2 onluq keçdik, oldu 76. 3-cü onluqda olacaq 86. Daha sonra 40-ın üstə 18 gəlirik. Baxın, 40-ın üstə 18 gəlirik. Təkliyi toplayırıq, eləyəcək 8. Onluqları da toplayırıq, eləyəcək 50. Daha sonra 50 üstə gəl 8 bərabərdir 58. Keçirik növbətiyə. 50 üstə gəl 26. Deməli, burada da təklikləri toplayırıq və onluqları toplayırıq. Cavab 76-70 olur. Keçirik məsələ 5-ə. Deyir ki, bidonun birində 20 litr, o birində 10 litr süd var. 2 bidonda cəmi neçə litr süd var? Baxın. Böyük bidonda yazırıq, böyük bidon. Böyük bidon 20 litr tutur. Kiçik bidon 10 litr süd tutur. Deyir, cəmi nə qədər eləyir? Cəmini biz tapmaq üçün nə etməliyik? Hər ikisini toplamalıyıq. 20 litr üstə gəl 10 litr eləyəcək 30 litr. Cavab 30 litr var. Keçirik növbəti. Deyir, Səbinə 26 nömrəli evdə yaşır. Yəni burada Anargilin evi Səbinəgildən sonra 10-cudur. Anar hansı nömrəli evdə yaşayır? Səbinə neçə nömrəlidə yaşayır? 26. Deyir, ondan sonra evlər bir-bir artır da. 27, bu olacaq 28, 29, 30, 31, 32, 33, 34, 35, 36 və 37. Deyir, Səbinə 26-da yaşayır. Anarda bunlardan deyir, sonra 10-cu evdə yaşayır. Baxın, yazırıq nömrə 6. Səbinəgilin evi neçədir? Səbinə 26 nömrəli. Anar da bunlardan sonra 10-cu evdə yaşayır. Yəni 10 ev sonra. 10 ev sonra. Sonra deyirsə, biz əlbəttə ki, sağa gedirik. Tutalım ki, ədəd oxudu da. Bu ədəd oxu istiqamətində evlər gedir. Əgər biz belə gediriksə, ədəd oxunda sağa tərəf, ədəd neyinir? Artır, çoxalır. Sola gediriksə, azalır. O zaman 26 üstə gəl 10 bərabərdir 36. Deməli, Anargilin evi neçə nömrəli evdir? 36 nömrəli ev. Keçirik növbəti. Lap saysaq belə, baxın. Səbinəgilin evi
Deyir, bu Səbinəgilin evindən sonra 10-cu evdir. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Səbinəgildən sonra. Səbinəgili hesaba qatmırıq. 7. 2A sinifində 30 şagird, 2B sinifində 29 şagird oxuyur. 2 sinifdədir cəmi neçə şagird oxuyur? Neynəməliyik? Əlbəttə ki, cəmini soruşursa, biz toplayırıq onları. 30 üstə gəl 29 və yaxud da 30 üstə gəl 29 eləyəcək. 9, 3 üstə 2, 5. Baxın, bunu belə də toplaya bilərsiniz. 0 ilə 9-u toplayır, arxadan yazırıq. 3 ilə 2-ni toplayırıq. Biraz yer saxlamışıq, buradan yazırıq. Deməli, cavab 59 olmuş olacaq. 2 sinifdə cəmi 59 şagird oxuyur. Keçirik növbəti səhifəyə. Misal 1-ə baxırıq. 8-in üstə 1 gəldik 9, 2-in üstə 4 6, 5-in üstə 4 9, 6-in üstə 2 8, 3-ün üstə 4 7, 8-in üstə 1 9, 6-ın üstə 2 8, 3-ün üstə 6 eləyir 9. 4-ün üstə 4 8, 5-in üstə 2 7, 5-in üstə 2 7, 4-ün üstə 4 8 70 olacaq. Deyir, irəli saymaqla cəmi tapın. İrəli saymaqla cəmi necə tapmaq olar? Baxın, bunu sizə göstərirəm. 22-nin üstə 13 gəlmək üçün 22-nin üstə 10 gəlirik, eləyir 32. Qalmışdı burada 3. 32-nin də üstə 3 gəlirik, eləyir 35. Orada bir-bir sayacaq. 32, sonra 33, 34, 35. Baxın, 1, 2, 3 dənə gəldi. Amma mən sizə qısa yolla izah eləyirəm ki, çətinlik çəkməyəsiniz. 22-nin üstə 13 mü gəlmək istəyirsən? 22-nin üstə 10 gəl, elədi 32. 32-nin də üstə 3 gəl, eləyəcək 35. Sonra 41-in üstə 14 gəlirik. Dedik, 41-in üstə 10 gələcək, eləyəcək 51. 51-in üstə də 4 gəlirik, 55. 23-ün üstə 32 gəlməliyik. 23-ün üstə 30 gələndə nə eləyir? Eləyir 53. 53-ün üstə də 2 gələndə və yaxud da belə də eləyə bilərsiniz. 20 üstə gəl 30, 50, 50-nin üstə də 3 gəl, 53, üstə də 2 gəl, 55. Cavabımız olacaq 55-dir. 54, üstə gəl 12. 54-ün üstə 10 gəldik, 64, üstə də 2 gəldik, 66. Daha sonra 34 üstə gəl 15. 34-ün üstə 10 gəldim. 44 üstə də 5, 49. 36 üstə gəl 22. 36-nın üstə 20 gəldim. 56 üstə də 2 gəldim. 58. Bu qədər sadə və asan olmuş olacaqdır. Daha sonra toplananları onluq və təkliklərə ayırmaqla cəmi tapın. Buradan yenə bayaqki kimi eləyəcək. 51 üstə gəl 47 bərabərdir. Təkliklərini toplayırıq. 51-in təkliyi 1, 47-nin təkliyi 7. Daha sonra onluqlarını. 50 üstə gəl 40 eləyəcək 90. 90-ın da üstə 8 gələndə eləyir 98. Daha sonra keçirik ikinciyə. 26 üstə gəl 53 bərabərdir. 6 üstə gəl 3, 9, 20 üstə gəl 50, 70. 70-in də üstə 9 gələndə eləyir 79. Keçirik növbəti. 61 üstə gəl 38. 1-in üstə 8 gəl 9. 60-ın üstə 30 gəl 90. 90-ın da üstə 8 gəl 98. 99. Burada çaşıb 8 yazmışam. 9, bu da 9.
Keçirik 64 üstə gəl 14 eləyəcək. 4 üstə gəl 4, 8. 60 üstə gəl 10, 70. 70-in də üstə 8 gəlirəm. 78 edir. Keçirik növbəti. 22 üstə gəl 46. 2 üstə gəl 6, 8. 20 üstə gəl 40, 60. 60-ın da üstə 8 gəl, 68. 43 üstə gəl 41 bərabərdir. 3-ün üstə 1 gəl 4. 40 üstə gəl 40 bərabərdir 80. 80-in də üstə 4 gəl 84. 65 üstə gəl 23. 5-in üstə 3 gəldim 8. 60-ın üstə 20 gəldim 80. 80-in də üstə 8 gəldim 88 etmiş olacaq. Keçirik növbəti. 35 üstə gəl 53. 5 üstə gəl 3 bərabərdir 8. 30 üstə gəl 50 bərabərdir 80. 80-in də üstə 8 gəldim, eləyəcək 88. Keçirik növbəti tapşırığa. Deyir, cəmi şifahi tapın. Bir neçə cavabın doğruluğunu alt-alta toplamaqla yoxlayın. Baxın, 45 üstə gəl 22. Bunu şifahi tapmaq üçün 5-in üstə 2 gəlirik 7, 4-ün üstə 2 gəlirik 6, 67. Məsələn, 13 üstə gəl 23. Gözümüzün qabağına gətiririk ki, 13-dən 23-ü alt-alta toplayırıq. Mən sizə 2 yolla izah eləyəcəm. Sanki 13-dən 23-ü alt-alta toplayırıq beynimizdə. Fikirləşirik ki, 3-dən 3 6, 2 ilə 1 də 3, cavab 36 edir. Və yaxud da 23-ün üstə 10 gəlirik, 33. 33-ün üstə 3 gəlirik, yenə 36 etmiş olur. İndi gəlin 64 üstə gəl 34-ü hesablayaq. Deməli 64-ün üstə 30 gəlirik 94, 94-ün üstə 4, 98. Alt-alta da hesablasaq 4 üstə gəl 4, 8, 6 üstə gəl 3, 9 etmiş olur. 36 üstə gəl 52. Baxın, 36-nın üstə 50 gələndə eləyir 86, üstə də 2 gələndə 88. 77 üstə gəl 21. 77-nin üstə 20 gələndə 97, üstə də 1 gələndə 98. 25 üstə gəl 63. Baxın, 60-ın üstə 25 gələndə, daha doğrusu 25-in üstə 60 gələndə eləyəcək 85. Üstə də 3 gələndə 88. Yoxlasaq buradan 25 üstə gəl 63 eləyəcək 88. Və burada 52 üstə gəl 22. Düşünün ki, 52 ilə 22-ni beynimizdə alt-alta toplayırsınız. 2 ilə 2 4, 5 ilə 2 7. Deməli 74. Və yaxud da 52-nin üstə 20 gələndə 72, 72-nin üstə də 2 gələndə 74. 44 üstə gəl 44. Bu çox asandır. Baxan kimi bilirsən ki, cavab 88-dir. Və yaxud da 44-ün üstə 40 gəlirəm 84. Üstə də 4 gəlirəm 88. Keçirik məsələ 5-ə. Deyir, Aynur uzunluğu 25 cm və 14 cm olan iki zolağı ucuca yapışdırdı. Alınan zolağın uzunluğu neçə santimetr oldu? Baxın, mavi zolaq 25 cm. Bizə nə verilibsə biz onu yazmalıyıq. Sarı zolaq da 14 cm-dir. Bunları bir-birinin ucuna yapışdırır. Artıq biz şəkli biraz böyüdək. Baxın, əvvəl təkcə bu mavi 25 cm idi bura qədər. Amma indi bizdən bütöv bu zolağın uzunluğunu istəyir. Görürsünüz, 25 ilə 14 içində qaldı. Deməli, bütün bunun hamısını tapmaq üçün biz nə etməliyik? 25 ilə 14-ü toplamalıyıq. Cəmi uzunluq
Bilmirik nə qədərdir. 25 üstə gəl 14. Baxın 25-in üstə 10 gəldim. 35 üstə də 4 gəldim. 39 santimetr edəcək. Cavab 39 santimetr. Keçirin növbəti məsələyə. Deyir, satıcı bir gündə 21 kiloqram armud. Bundan 11 kiloqram çox alma satdı. Yazırıq. Armud nə qədər? 21 kiloqram. Alma bundan deyir 11 kiloqram çox. Almanı hesablamalıyıq. Həlli. Əgər bundan 21-dən 15 kilo çoxdursa, biz nə etməliyik? 21-in üstə 11 gəlməliyik ki, görək nə qədər eləyir. 21-in üstə 10 gəldim. 31 üstə də 1 gəldim. 32 kiloqram. Deməli, alma neçə kiloqramıymış? Cavab 32 kiloqram alma satıb. Deyir, satıcı cəmi neçə kiloqram alma və armud satdı? Baxın, armud, mavi karandaşını eləyək ki, armud 21 kiloqram idi. Tapdıq ki, alma da nə qədərdir? 32. İndi, ikisi bir yerdə nə qədər eləyir? Yazırıq, həlli. 32 üstə gəl 21. 32 üstə 20 gələndə 52. Üstə də 1 gələndə 53 kiloqram. Cavab 53 kiloqram. 53 kiloqram satdı. Belə əziz kanal izləyiciləri, bugünlük bu qədər. Sağ olun, salamat qalın. İnşallah növbəti video izahlarda görüşmək ümidi ilə.